ne fikir verin? Koyduk təxminən 20 volta işe sağdan. Ne işlemi? Takılıb. Bakın. Bak içi versiniz. Həmin 5 volt. Bak burada. İçi versiniz. İndi biz bunun mertəbəsini artırdıq. Yoxsa görsünüz yine de. Biz su kadar sürsün. Yani 200 ama kadar. Öyle 20-10'da rahat edip yapalım. Ama 2'de ölçmeyecek. 2'de 5'i geçir. Artı 1. 1 overflow demeli. Yani daşın ölçülen kıymet maksimal kıymetten yüksekdir. Yap, maksimal kıymetten yüksekdir. 20'ye koyarak ölçülür. İndi bak bu. Evet, birden az olsaydı, ikide koyanda görünürdü. İkiden az olsaydı. İkiden az olsaydı. İkide koyanda görünürsüydü onda. İkiden az olsaydı, her gösterdi. Ve fikir verin, şimdi mənfi 5 volt okumak istedim. 15 volt. 200'de koydum, oldu. 200'de rahat da görürüm. Fikir verirseniz, burada mənfi potensial. Siz sahə transistorlar keçəndə müsbət mənfi açılma bir kanal dağılığı var idi. Mənfi potensial verirseniz, müsbət potensial. Bak burada artıq özün mənfi potensial var. Yox, bunda o fərqi yoxdur. Fikir verirseniz, bu qoşulsan yeni gərginlikdədir. Yenə də 15 volt olsan. Fikir verin, mən burada elektrodlarını yerlərində istəyəm. Yəni mənbəni çevirsənəm. Qiymət qalacaq öz yerində. Qalanə dəyişəcək. Palyazıq dəyişəcək. Onu harada görə bilərik mənim? Deyək, görsünüz, bayaq mənfi şəhəldir. Mənfi deməkdir ki, müsbətə müsbət, mənfiyə mənfi verilənində düz, mənfiyə müsbət, müsbətə mənfi verilənində ters. Bunu bildik. Gəlin, biz bir dənə fotoğraf koşuyor. Siz de git başkası gelsin, git. Gelesin de mənim, onlar dağıtlar. He, bak. Açılabı çeşmişsin de nerede? Tamam, bu böyle oldu işlemeyi. Ne işlemi? Bu görmüşsen, indi şey, impulsu. Yine, desin. Pilleri. Pilleriyim, he. Pilleri budur. İmpulsuydu onda birinci. Bu da impulsu. Bu uzakına impulsu. Bu pilla var. Pilleri var. İki paylarda impulslardır. Bunlar düzgün.